Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Azərbaycanla Türkiyə arasında bağlanmış hərbi sahədə əməkdaşlıq haqqında sazişə əsasən Azərbaycan-Türkiyə birgə təlim keçirir. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Azərbaycan ordusu və Türkiyə Silahlı Qüvvələrinin müxtəlif qoşun növlərinin şəxsi heyəti, döyüş və xüsusi təyinatlı mühəndis istehkam texnikası, həmçinin hərbi aviasiya vasitələrinin cəlb olunması ilə keçirilən təlim Bakı şəhərini, eləcə də Astara, Cəbrayıl və İmişli rayonlarının ərazilərini əhatə edir. Ssenariyə uyğun olaraq Azərbaycan ordusunun quru qoşunları hərbi hava qüvvələri, xüsusi təyinatlı qüvvələr, mühəndis qoşunları, raket və artilleriya qoşunlarının bölmələri Türkiyə Silahlı Qüvvələrinin hərbçiləri ilə birgə müxtəlif təlim döyüş tapşırıqlarını yerinə yetirirlər. Təlimdə müasir döyüş üsullarından istifadə etməklə artilleriya, aviasiya və digər qoşun növlərinin hərbi əməliyyatlarda tətbiqi, onların qarşılıqlı əlaqədə fəaliyyətinin təşkili, çaylar üzərindən keçid atmaq məqsədi ilə panton körpülərin salınması, şərti düşmənin dərinliyinə desant endirilməsi üzrə müxtəlif tapşırıqlar da icra edilib. Birgə təlimlərdə əsas diqqət qoşunların qarşılıqlı əlaqədə fəaliyyətləri zamanı döyüş uzlaşmasının təmin edilməsi, idarəetmənin təkmilləşdirilməsi, təcrübə mübadiləsi və şəxsi heyətin peşəkarlığının artırılmasına yönəldilib. Təlimlən görüntüləri təqdim edirik. Azərbaycan münaqişənin sülh yolu ilə nizamlanmasına dair saziş layihəsini hazırlayıb Ermənistana təqdim edib. Respublikalar arasında danışıqların 3-cü raundu 2022-ci ilin sonuna qədər baş tuta bilər. Bunu Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramov, Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrovla görüşündən sonra keçirilən mətbuat konferansında deyib. Azərbaycan 5 əsas prinsip əsasında müqavilə layihəsini hazırlayıb və Ermənistan tərəfinə təqdim edib. Bundan sonra 2 raund danışıqlar aparılıb. Onu da nəzərinizə çatdırmaq istəyirəm ki, Azərbaycan tərəfinin 3-cü şərhlər paketi artıq Ermənistan tərəfinə təqdim olunub və biz hesab edirik ki, Ermənistan və Azərbaycan arasında sülh müqaviləsi layihəsi üzrə danışıqların 3-cü raundu keçirilə bilər deyə Xarici İşlər Naziri vurğulayıb. Bayramovun sözlərinə görə Azərbaycan Ermənistanla münaqişəni tezliklə həll etməyi qarşısında məqsəd qoyub. Erməni tərəfi 10 nəfərin nəşinin qalıqlarını və 2 xəritəni Azərbaycana təhvil verib. Bu barədə Sputnik Ermənistan məlumat yayıb. Dekabrın 1-də Ermənistan tərəfi 1-ci Qarabağ müharibəsində dünyasını dəyişmiş. 10 nəfərin qalıqlarını və 4 meyidin mümkün yerlərinin göstərildiyi 2 xəritəni Azərbaycan tərəfinə təhvil verib. Belə ki, Ermənistan tərəfi 2020-ci il noyabrın 9-undan bugünə kimi 1-ci Qarabağ müharibəsinin 140 qurbanının nəşinin qalıqlarını və 5 belə xəritəni Azərbaycan tərəfinə təhvil verib deyə məlumatda vurğulanıb. Moskvada Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramov və Rusiya Federasiyasının Xarici İşlər Nazirliyi başçısı Sergey Lavrov arasında keçirilən görüşün yekunlarına əsasən Azərbaycan və Rusiya Federasiyası arasında 2023-2024-cü illər üzrə Xarici İşlər Nazirlikləri arası məsləhətləşmələr planı imzalanıb. Bundan başqa Azərbaycan və Rusiya arasında diplomatik münasibətlərin qurulmasının 30 illiyinə həsr olunmuş poçt markasının təqdim etmə mərasimi keçirilib. Rusiya, Azərbaycanla Ermənistan arasında nəqliyyat əlaqələrinin açılmasına, sərhədin delimitasiyasına və sülh müqaviləsinin imzalanmasına yardım etmək niyyətindədir. Bunu Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov Moskvada Azərbaycanlı həmkarı Ceyhun Bayramovla görüşündə deyib. Biz həm nəqliyyat əlaqələrinin açılmasına, həm sərhədin delimitasiyasına, həm sülh müqaviləsinin bağlanmasına və ümumilikdə ictimai strukturlar, politoloqlar və parlamentarilər arasında əlaqələrin inkişaf etdirilməsi yolu ilə etimad tədbirlərinin gücləndirilməsinə hər tərəfli töhfə verməkdən maraqlıyıq, deyə o bildirib. Söyləyib ki, bugünkü görüşün əsas mövzusu Azərbaycan, Rusiya və Ermənistan liderləri arasında 2020-ci ilin noyabr, həmçinin 2021-ci ilin yanvar və noyabr aylarında və bu ilin oktyabrında Soçi görüşü zamanı imzalanmış üç tərəfli bəyanatların icrası olacaq. Gündəlikdə duran digər məsələlər regional əməkdaşlıq, Xəzər ətrafı dinamika, ATƏT, MDB və digər proseslərlə bağlıdır, deyə Rusiya Xarici İşlər Naziri rəhbəri əlavə edib.
Bəzi beynəlxalq tərəfdaşların çağırışlarına baxmayaraq Rusiya ilə sülh danışıqları istisnadır. Bunu Ukrayna prezidenti Vladimir Zelenski Financial Times-a müsahibəsində deyib. O bildirib ki, Rusiya ilə danışıqlar məsələsində rəsmi Kiyevlə Qərbin maraqları fərqli ola bilər. Rusiyanın müharibə cinayətləri Ukrayna ictimaiyyətini Moskva ilə kompromislərlə bağlı daha sərt mövqe tutmağa vadar etdi. Bəzi müttəfiqlər Ukraynanın Kırımı azad etmək cəhdinin nüvə eskalasiyasının başlamasına səbəb olacağından ehtiyat edirlər, deyə Vladimir Zelenski əlavə edib. Bugün Ermənistanın Qarabağın müstəqilliyini tanıması yanlışdır. Erməni kütləvi informasiya vasitələrinə istinadla xəbər verir ki, bunu jurnalistlərə müsahibəsində Ermənistanın Hakim Vətəndaş Sazişi Partiyasından olan deputat Ovik Ağazaryan deyib. Onun fikrincə, yerli müxalifət də bunu başa düşür. Deputatın sözlərinə görə, ötən həftə müxalifətin Qarabağ ətrafında yaranan situasiya ilə bağlı parlamentə təqdim etdiyi layihə olduğu kimi qəbul olunsa, bu həm Ermənistan, həm də onu dəstəkləyən ölkələrə ciddi problem yaradacaqdı. Bu məntiqə görə parlament faktiki olaraq Qarabağın müstəqilliyini tanıyardı. Bu isə Azərbaycanla deyil, elə vasitəçilərin özləri ilə də danışıqlar prosesinin bağlanması deməkdir, deyə Ağazaryan vəziyyəti izah edib. Xatırladaq ki, ötən həftə Ermənistan müxalifət blokunun imzaladığı bəyanat layihəsinə səs vermə zamanı Vətəndaş Sazişi Partiyasının fraksiyası bir tərəf qalmışdı. Türkiyənin Milli Müdafiə Naziri, Ordu Generalı Hulusi Akar'ın rəhbərliyi etdiyi nümayəndə heyəti Azərbaycana gəlib. Akarı Heydər Əliyev Beynəlxalq Aeroportunda Azərbaycanın Müdafiə Naziri General Polkovnik Zakir Həsənov, Türkiyənin Azərbaycandakı səfiri Cahid Bağcı və başqa rəsmi şəxslər qarşılayıb. Nümayəndə heyətinin tərkibinə Türkiyənin Silahlı Qüvvələrinin yüksək vəzifəli şəxsləri daxildir. Hulusi Akar Azərbaycan və Türkiyə Silahlı Qüvvələrinin ölkəmizdəki birgə hərbi təlimlərini izləyəcək. Xatırladaq ki, Azərbaycan ordusu və Türkiyə Silahlı Qüvvələrinin müxtəlif qoşun növlərinin şəxsi heyəti, döyüş və xüsusi təyinatlı mühəndis istehkam texnikası, həmçinin hərbi aviasiya vasitələrinin cəlb olunması ilə keçirilən təlim Bakı şəhərini, eləcə də Astara, Cəbrayıl və İmişli rayonlarının ərazilərini əhatə edir. Türkiyə Milli Kəşfiyyat İdarəsi Suriyanın şimalında yeni əməliyyat keçirib. Türkiyə kütləvi informasiya vasitələrinə istinadlı xəbər verir ki, bu barədə MİT-dən bildirilib. Əməliyyat nəticəsində PKK, YPG-nin terrorçu qruplaşmasının Suriyanın Ayın-Nisa vilayəti üzrə məsul şəxsi Siham Mislih məhv edilib. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, dekabrın 6-sında Bakıda və Abşeron yarımadasında havanın arabir yağıntılı olacağı gözlənilir. Bəzi şəhər ətrafı ərazilərdə yağışın sulu qarla qarışıq yağması ehtimalı var. Şimal şərq küləyi əsəcək. Havanın temperaturu gecə 1-3, gündüz 3-5 dərəcə, Bakıda gecə 1-3, gündüz 3-5 dərəcə isti olacaq. Atmosfer təzyiqi 774 mm civə sütunu, nisbi rütubət 70-80% təşkil edəcək. Azərbaycanın rayonlarında arabir yağış yağacağı, dağlıq və dağətəyi rayonlarda qar yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə intensiv olacağı ehtimalı var. Bəzi yerlərdə duman olacaq. Mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 2 dərəcə şaxtadan 3 dərəcəyədək isti, gündüz 3-6 dərəcə isti. Dağlarda gecə 8-11 dərəcə şaxta, yüksək dağlıq ərazilərdə 13-18 dərəcə, gündüz 3-8 dərəcə şaxta olacaq. Gecə və səhər dağlıq və dağətəyi rayonların yollarının buz bağlaması ehtimalı var. Qeyd edək ki, qeyri-sabit hava şəraiti həftə sonuna dək davam edəcək. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.